Cavidan, sonuncu sual sizindir. 15. Ümumi fen blokundan olacaq və bu musiqili sualdır. Bir balaca dincələk oyunun sonunda. Əvvəlcə musiqini dinləyirik və daha sonra onun bəstəkarı haqqında mən sizdən maraqlanacağım. Buyurun. Sual bizim prodüsere ithaf olunur. Bu onun en çok sevdiği musiqi eseridir. Ve indi de o çok sevinir. Bu Elegiyadır. Kimdir müellifi? Nasir Bestekardır. Buyurun. Pas. Eldar Mansurov'du. Bu eserin bestekarı. Ve bu hoş mülayim notta biz finalımızı bitiririk. Ve indi ben neticeleri ilan edeceğim. Deryalar beləliklə üçüncü turun neticeleri. Cavidan, Riddle'ın yetirməsi sənsən. Əvvəla mən səni təbrik edirəm, sən üçüncü tura gəlib çıxmısan. Sənin iki balın var bu turun nəticələrinə görə. Və mən sənə gələcəkdə uğurlar arzulayıram. Və demək olar ki, sən də artıq ağıl dəryasısın. Vüsal, sizi təbrik edirəm. 7 balınız var. 269 sayılı orta məktəbin məzunusuz. Sizin valideynlərinizi də təbrik edirəm, müəllimlərinizə də təşəkkürümü bildirirəm. Hər halda üçüncü tura gəlib çıxmaq özü də az bir şey deyil. Raci, mən bilirəm ki, siz bura, yəni bura gəlməyiniz haqqında valideynlərinizin xəbəri yoxdur. Çünki siz düşünürdünüz ki, siz uduzacaqsınız və istəmirdiniz ki, onlar görsünlər. Amma indi tam rahat şəkildə siz evə gedə bilərsiniz. Hətta indi valideynləriniz artıq zəng edə bilərsiniz. Çünki sizin 11 balınız var. Mən sizi təbrik edirəm. Siz 276 sayılı orta məktəbin məzunusuz olacaqsınız. Müəllimlərinizi də təbrik edirəm. Valideynlərinizi də. Və bundan sonra Raci, artıq sizi Raci çağırmayacaqlar. Sizi ağıl dəryası deyəcəklər. Amma sözün əsl mənasında istehsal edilir. Və sizinlə mən bir daha yarım finalda görüşəcəyim. Bir daha təbrik edirəm sizi. Sağ ol. Və dəryalar, bizim sizə hədiyələrimiz var, çox faydalı hədiyələrdir. Hədiyələri təqdim etdiyi üçün Meridian Trading MMC-yə aid Süleyman Rüstəm küçəsi 3-ün vanda yerləşən Akademiya nömrə 2 mağazasına təşəkkürümüzü bildiririk. Telefon isə 440-58-45-dir. Dəryalar, bugünkü verilişimizi İmam Əli əleyhissalamın kəlamı ilə bitirmək istəyirəm. Əgər elm ümidli olsaydı, onda dünyada bütün insanlar alim olardı. Hələ də öyrənməyə çox şey var, ona görə oxuyun. Və unutmayın ki, hər bazar səhər saat 10:00-da mən Rinara Şəmsiyeva və 12 dərya ilə bərabər ağıl dəryasına qərq ola bilərsiniz. Ağlınız aydın olsun.